İlk evvel hansı küsurlar hoşuna gelmir? Burnunda değiştirmek istediği neler var? Veya ne cür burunları sevir? Onlar bizim için çok önemlidir. İkinci, fiziki olarak buna hazır olmalı hasta. Yani hal-hazırda kronik bir hastalığı var mı? İstifadə elədiyi dermanlar, əməliyyata əks göstəriş yoxdursa, əlbəttə ki, əməliyyat ola bilər. Salam, hər birinizi xoş gördük, əziz izləyicilər. Mən Rəhim Nizərim. Bugün Həkimlər Layihəsi 13-cü qonağı Lor Cərrah Uzman Doktor Ülkəm Məmmədova ilə birlikdəyik. Xoş gəldiniz. Xoş gördük. Mən də təşəkkür edirəm. Bugün vaxt ayırdıq, bərabər biraz söhbətləşəcəyik. İlk olarak sizi tanıyıq. Adım Ülkəm Məmmədova, qulaq burun boğaz uzmanıyam. Lab Style'da fəaliyyət göstəririk. Çox sağ olun. Kimlər rinoplastik əməliyyat etdirə bilərlər? Ümumiyyətlə, burun xarici görünüşü ilə əlaqədar bir problemi olan xəstələrimiz və ya hər hangi bir ən balaca bir qüsurundan narahat olanlar, bunun üçün əməliyyat olmağı belə gözə alan xəstələr əməliyyat ola bilər. Amma əlbəttə ki, hər şeydən əvvəl həm psixolojik, həm də fiziki olaraq bu əməliyyat üçün hazır olmaq lazımdır. Həyatımızın müəyyən dönəmlərində depresiv ola bilərik və ya anidən qərar verib rinoplastik əməliyyat ola bilərik. Amma bunu xəstə ilə gözəl bir şəkildə danışaraq qərarlaşdırırıq hər şeydən əvvəl. İlk əvvəl hansı qüsurlar xoşuna gəlmir, burnunda dəyişdirmək istədiyi nələr var və ya nə cür burunları sevir, onlar bizim üçün çox önəmlidir. İkinci, fiziki olaraq buna hazır olmalıdır xəstə. Yəni, hal-hazırda kronik bir xəstəliyi var mı, istifadə elədiyi dərmanlar, əməliyyata əks göstəriş yoxdursa, əlbəttə ki, əməliyyat ola bilər. Hansı mövsümdə daha əməliyyat olmaq yaxşıdır? Əslində, hər kəs, yəni el arasında deyəndə, yay mövsümündə əməliyyat olmaq çox məsləhət görülmür, amma tibbi mənada burun əməliyyatları istənilən mövsümdə əməliyyat oluna bilər. Yetər ki, xəstə həm fiziki, həm də psixolojik olaraq bu əməliyyata hazır olsun. Baş sponsorumuz Lab Style Hospital haqqında qısa məlumat vermək istəyirəm. Regionda ilk özel klinika olarak fəaliyyətə başlayan Lab Style Hospital Klinikası 2015-ci ildən bugünə kimi fəaliyyət göstərir. Cərrahiyyə, reanimasiya şöbəsi, hər cür analizlər, rentgen, uzi, oftalmologiya və s. kimi xidmətlərlə qarşımızdadır. Ən son texnologiyalardan yararlanmaq üçün Lab Style Hospitalına müraciət edə bilərsiniz. Əməliyyat öncəsi xəstələr hansı müayinələrdən keçirlər? Əməliyyat öncəsi ilk başda qulaq-burun-boğaz açısından danışaq, ikinci anestezi açısından müayinələr var. Qulaq-burun-boğaz açısından əlbəttə ki, burun xaricində necə dəyişiklik olmalıdır, xəstənin istəyi və bunun istəyinə cavabımız nə ola bilər, bunları diqqətlə analiz olunur. Əməliyyat öncəsi mütləq xəstələrimizin bir şəkilini çəkinmə və bu şəkillər üzərində Photoshopla dəyişdirilərək üzümüzə yaraşan burun necə ola bilər? Bunu mütləq xəstə ilə danışmaq lazımdır. Bəzən ciddi mənada üz asimetrisi olanlar, üzümüzün sağ ilə sol yarısı arasında fərqli olanlar və ya çənə öndə, alın arxada olanlarda xəstədiyin istədiyi burnu qoyduğumuzda ciddi mənada gözə xoş görsənmir və biz bunu dəyişdirərək bəlkə bu şəkildə olsa daha yaxşı ola bilər dediyimiz hallar da olur əlbəttə ki. İkinci, bəli, gözəl burun çox önəmlidir, amma bizim üçün ikinci ən vacib olan şey yaxşı nəfəs alan burun da önəmlidir. Ona görə mütləq burunun için endoskopik bir müayinəsi, çəpər əyriliyimiz var mı, nəfəs almamıza əngəl olacaq bir problem var mı, burun ətləri və burun arx nazofarinksdə bir problem var mı, bunların hamısının bir müayinəsini aparırıq. Hər şey bitdikdən sonra ikinci aşama anestezi, yəni narkoz almaq üçün xəstə əməliyyata hazırdır mı, bunları müayinəsi olunmalıdır. Əlbəttə ki, ilk əvvəl anestezi həkimimiz görür, qan elektrokardioqramı və ağciyərlərin rentgenini müayinəsi olunduqdan sonra, xəstə tam paketdən keçdikdən sonra, əgər hər şey yolundadırsa, əməliyyata hazırdır deyə bilərik. Çox sağ olun. Estetik mi, yoxsa cərrahi
bunun çəpər eləyirdi mi? Bu sualdan əslində xəstələr çox bizə yanaşır məsləhət üçün. Çəpər əyriliyi əməliyyatında bəzən xəstələr xarici görünüşünün də çəpər əyriliyi əgər düzəlirsə, xarici görünüşünün də düzələcəyi fikrində olurlar. Amma bunu mütləq xəstə ilə ilk əvvəldən danışırıq. Çünki biz çəpər əyriliyi əməliyyatında sadəcə içində olan, yəni çəpərimizdə olan əyriliyə müdaxilə edirik və xaricində hər hangi bir dəyişiklik olmur. Amma bunu mütləq xəstə ilə ilk başdan danışmaq lazımdır. Çünki xəstələr bəzən bu əməliyyat olum çəpər əyriliyini bəlkə ilərdə 1 il sonra və ya 5 il sonra estetik əməliyyat olaram deyə fikirləşə bilərlər. Bunu da mütləq xəstə ilə danışmaq lazımdır. Çünki çəpər əyriliyi əməliyyatında biz burunda olan əyri hissələri, əyri qıxırdaq hissələrini alıb sonra bədənimizdə qoya biləcəyimiz bir yer olmadığı üçün doğal olaraq zibilə atırmaq məcburiyyətində qalırıq. Amma estetik əməliyyatda bu xırda belə olan qıxırdaq parçaları bizim ehtiyacımız olur burnun xaricini şəkilləndirmək üçün. Ona görə xəstə düzgün qərar verməlidir. Əgər həqiqətən ilərdə estetik əməliyyat fikirləşirsə, iki əməliyyatı bərabər olmağı məsləhət görürük. Yox, xarici ilə əlaqədar hər hangi bir dəyişiklik istəmirsə, sadəcə çəpər əyriliyi, yəni nəfəs alma problemi var və bu problemin həll olunması olmağını istəyirsə, sadəcə çəpər əyriliyi əməliyyatı da ola bilər. Əməliyyat sonrası bizi nələr gözləyir? Əməliyyat sonrası bir gün xəstəxanada yatış müddətimiz var. Mütləq bir gün takib edirik xəstələrimizi. İkinci, üçüncü gündən etibarən doğal olaraq burun ətrafında ödəmlər, göz ətrafında ödəmlər və morarmalar əmələ gəlir. Bunu da soyuq uygulaması, yəni buz göz üzərimizə buz uygulaması ilə mütləq olunmalıdır. Burun içində plastik tamponlar olur və içərdə qabıqlanma və iltihab olmaması adına mütləq burunu təmizləmə, yuma məsləhət görürük. Bu bir həftə və bəzən də iki həftə davam edə bilər. Burundan qanaxma deməyək də hafif sızıntı şəklində 1-2 damla qan gələ bilir. Bu özəllik xüsusilə 2-3 gün ərzində davam edir. 2-3 gün sonrasında kəsir. Əməliyyatdan sonra birinci həftəmizdə burun için tamponlarımızı alırıq. Burun xarici qoyduğumuz kaskı ya birinci həftə ya 10-cu gündə duruma görə dəyişir alırıq. Əməliyyatdan sonra xüsusilə xəstələrimizi 6 ay travmadan qorumaq lazımdır burnumuzu. Xüsusilə əgər oxuma gözlüyü varsa, istifadə edirsə linzaya keçmək məsləhət görürük. Günəş gözlüyü istifadə olunmamalıdır. Əməliyyatdan sonra göz ətrafımızda, göz çevrəmizdə olan morarmaların qalıcı olmamağı üçün günəşə çıxarkən mütləq bir şapka istifadə olunmalıdır. Bunun dışında bir ay ərzində mümkün mərtəbə ağırlıq qaldırılmaması, ağır sporlarla, ağır idman növləri ilə məşğul olunmamağı məsləhət görülür. Amma hər şeydən əvvəl pozitiv olub, əməliyyatdan sonra hər şeyi gözəl bir şəkildə atlatmaq daha çox məsləhət görülür. Çox sağ olun, çox təşəkkürlər bizə qatıldığınız üçün. Belə videoların devamı üçün kanala abunə olub, videonu bəyənməyi unutmayın.